övladının atası, eləcə də öz valideynləri tərəfindən imtina edilən Vüsalə hansı iddialarla çıxış edəcək? O evdən özün çıxdın, getdin? Davamı üstü, bəli, mən özüm çıxdım. Uşağı istəmirəm, uşağı atırmaq istəyirdim, mənə qoymadım. Gəzmək adıyla? Burada gəlirəm, gəlmədim. Danışırsan, sən o uşağı qucağına alıb. Getdin mi o uşağın atasının evinə? Bütün sualların cavabı 19 iyun saat 13:00-da çıxış yolu Afət Rahilqızı ilə.